Bax, Şevran Tofiqoğlu, Gəncə şəhərinin sakiniyəm. 2016-cı ildə keçmiş icra nümayəndəsi tərəfindən mənə torpaq verilib, 400 torpaq verilibdi Sabri Əliyev prospektindən. Demək, 2016-cı ildən indiyə qədər Azər deyilən adlı bir şəxs indiyə qədər mən görməmişəm orada. Yəni, gələr ki, bir dəfə deyək ki, torpaq məsələn mənim torpağımdır. Məsələ, ayın 23-dən mən oradayım, o qonşular orada torpağın ekspresiyle qazırlar. Mən ona xarş edirdim ki, əgər imkan olsa mən torpağımın qabağını qazasın. Dedim mənim gözümdə, dedim yanacağını dedim, onu şey edirəm, kömək edirəm. Məsələ, bu geldi uzandı, vaxt uzandı, ayın 26-sı noyabrda. Noyabrda, məsələ, orada durmuşam, mən torpağın yanında durmuşam, saat haradasa 4-5 radələrdi. Ki gözləyirəm, yəni bulaşın qutarsın, mən o torpağımın qabağını qazdırım, düzəltdirəm. Nəsə bir nəfər gəldi, sarımsı svet Mercedes-dən, dörd gözləm. Kök oğlandı, mülkü formada. Bilirsən bura kimindir? Dedim, başa düşmədim, torpaq mənim torpağımdır. Deyəndə, dedim, nömrəni mənə verərsən, dedim, ala verirəm. Nəsə verdim nömrəni, demək 632-84-84, o nömrədən mənə zəh gəldi. Haradasan, dedim, mən torpağımın yanındayım. Gözlə gəldi. Nəsə gözlə. Gördüm bir dənə, bir qara nolan bir gəldi. Mən elə bilim budur. Bu gəldi, yəni torpağımda da orada kəndir zat çəkilib ki, yəni ekspresiya qazanda bilinədən ədinə durur. Girdi öz başına oranı da o kəndir zat çəkdi, qırdı, töyüktü. Arası bir 15-20 dəqiqə çəkmədi, Azər dediyim adam gəldi, mülkü formada. Gəldi, deyir ki, buranın hamısı mənimdir. Yəni orada, haradasa da 80 metr enidir, 80 metr enidir. Haradasa 160-170 metrdə uzunluğudur. Bir hektardan çoxdur. Hələ, dedim, məzarsa, mən burada 2016-cı ildə Elmar Qadiyev tərəfində mənə torpaq verilib, 400 torpaq verilib. Deyir, əni, məzarsam, deyir. Buranın hamısı mənimdir. Demək, maşından düşməyində mən döyməyəm. Məsə, əlində də maşın açarı başıma kimi, hələ şəkillərinə kimi var məndə, buradadır şəkillərin. Məsələn, mənim döyüldülər rənsiyən üçlə, demək Azərdir, Amiddir, bir də Ramildir, üçü. Məsələn, döyüldülər, bütün ağzım bağım qanını zaddı, oradan mən qoydular maşının içində baxdılar, 011-in içində. Deyir, qoyun cibinə şey qoyun, deyir, aparın şöybədən də deyir, o yüzə göndərək. Məsələn, narkomanı oxşuyur. Dedim, hə, bir bax gör, narkoman məndən yoxsa sənsə. Məsələn, təzən deyir ki, piyansıqa. Nəsə belə söhüşlərlə, təqlid söhüşlərlə, yəni o sözün üstündə adamın başını kəsib yanına qoyarlar. Sən kimsən, kimsə şəxsiyyətini toxunursan, kimsən sən? Kimi, biz burada, bilirsən, bilmirsən, mən bəylərin bayışda oluram. Kim olsa o günə, sən kimsənə bir qarşı torpasın, sən kimsə gəl təqlid edəmək, döyməyə. Bununla bağlı şikayət etdinizmə? Şikayət edətdim, mən aidəsi orqanlara şikayət edəmişəm. Daxışlar Nazirinə, Hürmət Sənab Prezidentə kimi rəsim məsbi yazmışam, hələn bir cavab yoxdur. Bir aydan çoxdur, mən prokurorun qəbuluna girəmirəm. Kim mən sözümü deyəm? Niyyət var, yalanma, niyyət də deyir, ay, bağ, belə, bostan, belə, heç bir eləmir. Əslində, hamısı onu müzafə edir, onun tərəfini saxlayır. Bak, ilərəyə kimi getmişəm. Kəpəz rayonunda, 27-ci günü mən getdim ərzə yazmağa, orada şikayət eləməyə. Siz inansın, and olsun Allaha, 8-9 ən polisin içində mən döyüdü. Kamera vardı orada, Kəpəz rayonunda. 3-cü mərtəbədə. Gəldi mən orada döydü. Orada mən üzümü tutdum, getdim prokuraturaya. Getdim burada ərzə yazdım. Getmişəm həkimə, ekspertdən keçməyə. Deyir, sən kim döyd? Deyirəm, Azər. Dedi, o Kürt Azər. Dedim, mən sən nə bildin? Deyir, onun başqa kim döyə bilər ki? Onun vəzifəsi nədir? Azərin kapitan, Nizam rayonunda işləyir. Demək, polis zabiti. Bəli, bəli. Demək, mən aidəsi orqanına müraciət eləmişəm, demişəm. Yəni, gəlsin və Amid ortaya qasmaq ki, Amid döyüb səni. Mən də deyirəm, başda olmaq şərtilə Azərdir. Azərdir, Amiddir, bir də Ramildir. Bu üçüdür. Deyirəm, mən nəyə görə siz yaxşı Azər ortaya gətirmirsiniz? Məsələ, makin. Ya ilə prokurum, ilə Mavinlə mən dedim, Rəsul mənimə dedim. Dedim, siz bana niyə gizlənsiniz? Yəni, mən bu xəsarət bu qədər mənə dəyibdir. Məsələn, əlim, məlum, şəkilə kimi, hamısı var məndə. Faklar var məndə. Faklar hava kimi üstünə örtüsünüz. Yəni, bilsinmi? Yəni, bu qədər haqsızlıq olmaz, bu qədər öz başına olmaz. Siz əvvəlcə bildirdiniz ki, həmin Azər dediyiniz adam kiminsə qohumudur. O dəqiq məsələdir. Həlbəttə, bəli.
bəylərin başda oldu deyirlər. Deyirlər bəylərin başda olurdu. Hətta keçmiş şeyin Göygöl rayonunun komissarı Mal indi onun qardaşıdır. Malın qardaşıdır. Mal Şahverdiyevin qardaşıdır. Bəli, bəli. Familiyası nədir? Azər Şahverdiyevdir. Bəli, bəli. Azər Şahverdiyevdir. Sizin həmin torpaq sənədiniz varmı üstündə? Var, bəli, bəli, bəli. Mən sənətim var. Mən memarlıqdan da mənim yəni sənətim var, sübut edilmiş çəkilibdir. Qarıyır mənim. Qarıyır.